Xeyrullah Həsənov adlı izləyicimiz bildirir. Salam Xanoğlan və Ahmet müəllim. Biz də sizi salamlayırıq. Xeyrullah bəyə təşəkkür edirik canlı yayımda olduğunuza görə. Biz artıq köhnə dostlarımızdandır. İmişli Azarkeşidir. Bəli. Nə qədər ki, uşaqlar futbola havayı məşğul olmayacaqlar, uşaq futbolunun müəllimləri valideynə qazanc mənbəyi kimi baxacaqlar, uşaq futbolu inkişaf etməyəcək. Təşəkkür edirəm, minnətdaram, deyəcəklərimizi demisən. 100% təbii ki, kiçik istisnalar qaydanı dəyişmir. Əqidəsi ilə işləyən məşqçilərimiz kifayət qədər çoxdur. Hər birinə təşəkkür edirik. Amma valideynin cibinə baxan, valideynin puluna görə start heyəti təyin edən, uşaq oynadan məşqçilər də var. Düşünürəm ki, utana bilərlər, xəcalət çəkə bilərlər kimlərinsə taleyi ilə oynadıqları üçün. Bu çox ciddi. Bu arada Xanoğlan, qısaca bu mövzuya qarşı bir də toxunum. Mənim fikrimcə Azərbaycanda futbolçu problemi yoxdur. Azərbaycanda məşqçi problemi var. Yəni mən belə fikirləşirəm. Düz. Yəni o kim ki deyir, Azərbaycanda yanlış başa düşür. Yəni bizim Qurbanovumuz var, nə bilim saya bilər, nümunələri artıra bilər. Yox, o mənada demirəm. Məsələ söhbət uşaq futbolunda, akademiyalarda ümumi çərçivədən gedir. Futbolcu yetişdirəcək məşqçilərdən gedir məsələ. Azərbaycanda məşqçi problemi var. Çox ciddi problem var özdə. Çox ciddi problem, razıyam Ahmet fikirlərinə. Müəllim kombinanın üst hissəsində dayanan məşqçidir. Qurban müəllimi ümumiyyətlə, məsəl üçün kimlənsə artıq müqayisə eləmək olmaz. O necə ki, məsəl üçün Türkiyənin Fatih terimi var tutalım ki, yəni Qurban inandırım səni, yəni Qurban müəllimi uğurlarla götürsək, əlindəki heyətlə, büdcə ilə, çempionatla, nə bilim, futbol mühiti ilə, yəni Fatih terimlə də belə müqayisə gətirmək olmaz. Qazandığı uğurlardan söhbət gedir. Harda qazanıb, uğurlar harda qazanıb, yəni söhbət ondan gedir. Əsas ciddi məsələm odur.